Rəbbimiz, Xaliqimiz Qur'an-ı Kerimin Enbiya Suresinin 73. ayəsində buyurur: "Əuzu billahi minəşşeytanirracim. Və cəalnahum əimmeten yehduna biəmrina. Və əvhayna ileyhim fi'lal xeyrat və iqamə's-salah və itaə'z-zakat və kanu lana abidin." Sadəqəllahul Əliyyul Əzim. Oxuduğum ayə qeyd elədik. Ənbiya surəsinin 73-cü ayəsidir. Ayənin doğma Azərbaycan dilində tərcüməsi belədir. Allah Teala buyurur ki, biz onları imam qərar verdik. Biz onları imam qərar verdik. Və onlar bizim əmrimizlə hidayət edirlər. Və onlara xeyir iş görməyi, namaz qılmağı və zəkat verməyi vəhy elədik. Və onlar bizə ibadət edənlərdən idi. Bu ayənin lüğəti Azərbaycan dilində, doğma dilimizdə tərcüməsi budur. İstəyirsiniz, yadınızda qalsın deyə bir dəfə də təkrar deyim. Allah buyurur, biz onları imam qərar verdik, imamlar qərar verdik. Onlar bizim əmrimizlə, yəni o qərar verdiyimiz imamlar bizim əmrimizlə hidayət edirlər və biz onlara xeyir işlər görməyi, namaz qılmağı, zəkat verməyi vəhy elədik və onlar bizə ibadət edən bəndələrimizdən idi. Bu ayədə, əzizlərim, bir neçə nöqtə var, mühüm nöqtə. Və cəalnahum əimmə, özü bir bəhsdir, yəhdunə bi əmrina, bizim əmrimizlə hidayət edirlər, bir bəhsdir. Biz onlara xeyir iş görməyi, namazı, zəkatı vəhy elədik, bu gözəl bir bəhsdir. Və onlar bizə ibadət edən bəndələrimiz idi, bu özü də bir müstəqil bəhsdir. Amma mən istəmirəm ki, bu gecədən artıq bu ayəni saxlayaq. Elə bu gecədə inşallah mühüm nöqtələrə işarə edeyim. Amma ayədə olan o mühüm nöqtələrə, məsələlərə toxunmazdan əvvəl mən bir məsələni Quranla bağlı, bir məsələni sizin yadınıza salmaq istəyirəm. O da bundan ibarətdir ki, ola bilsin ki, bu Ənbiya surəsi 73-cü ayəni siz kiməsə oxuyarsınız, deyərsiniz və yaxud özümüzə aydın olsun, heç başqası ilə işimiz yoxdur. Allah Teala bu ayədə buyurdu ki, biz onları imam qərar verdik, imamlar qərar verdik. Ola bilsin, deyərlər ki, bu keçmiş peyğəmbərlərə aid olan məsələdir. Niyə görə? Niyə görə bunu deyərlər? Çünki Ənbiya surəsinin 73-cü ayəsindən də əvvəl və bu ayədən də sonra Allah Teala keçmiş peyğəmbərlərdən danışır. İbrahim əleyhissalamdan danışır. Allah Teala İshaq əleyhissalamdan danışır. Allah Yaqub əleyhissalamdan danışır. Və bu ayədən də sonra Allah Teala Lut əleyhissalamdan danışır, yəni peyğəmbərlərdən danışır. Bu ayədən də əvvəl, bu ayədən də sonra ola bilsin ki, elə insan bu cür güman eləyər ki, bu ayədən də murad, məqsəd elə həmən peyğəmbərlərə aid olan məsələdir. Demək istədiyim məsələ budur, əzizlərim. Yadımızda qalsın, Quran ayəsinin siyaqı hər hansı bir zamana aid olsa da və Quran ayəsi bir şəxs barəsində danışsa da, Quran ayəsi bir zamanda baş verən bir hadisədən danışsa da, Quran ayəsi bir məkanda nazil olub həmən məkanın xüsusiyyətlərinə dəlalət eləsə də, bizə icazə verilmir ki, biz həmən ayəni o dediyimiz mövzuda xüsusiləşdirək. Yəni, bizə icazə verilmir ki, biz deyək ki, bu ayə bu zamanda nazil olub, ancaq ora aiddir. Və yaxud bu şəxsə nazil olub, ona aiddir. Və yaxud bu məkanda və o məkana dair olan xüsusiyyətlərə nazil olub, ora aiddir. Niyə görə icazə verilmir biz bu cür eləyək? Ona görə icazə verilmir ki, əgər biz bu cür Quran ayələrinə yanaşsuq, onda Quran ümumbəşəri və bütün zamana aid olan kitab olmayacaq. Onda Quran ayələri bir zamana məxsus olacaq və yaxud bir qövmə məxsus olacaq. Daha da başqa sözlə desək, Quran öz Quranlığın itirəcək.
Nə deməkdir? Quran öz quranlığını itirəcək. Çünki Allah Quranı göndərib, hər zamana aid, hər məkana aid, hər qövmə aid. Və qiyamətə qədər, yəni nə zaman Qur'anı məhdudlaşdırır, nə məkan Qur'anı məhdudlaşdırır, nə coğrafiya Qur'anı məhdudlaşdırır, nə irq, nə rəng, nə tayfa, nə qəbilə, nə qovm, nə xalq, nə miev və s. Qur'an ayələri heç nə ilə məhdudlaşmır, əzizlərim, yadınızda qalsın. Bu barədə mən sizə bir dənə qəşən hədis deyim imamlarımızdan, biraz da möhkəmlənsin bu əqidəmiz, sonra onun tətbiqlərini deyəcəm, izahını deyəcəm. Hədis bundan ibarətdir, əzizlərim. Bu hədis iki kitabımızda gəlib. Onlardan biri Uyun-i Əxbar-ı Rıza adında bizim qədim kitabımız var. Biri də Amal-i Tusi, Şeyx qədim Şeyx Tusunun kitabı da Amal-i Tusi. Hər ikisində eyni hədis gəlib, amma imamlar müxtəlif. Uyun-i Əxbar-ı Rıza-da bu hədisi nəql eləyən İmam Rıza-dır. Atası İmam Kazım əleyhissalamdan, o da atası İmam Sadiq-dən. Amma Amal-i Tusi-də isə bu hədis nəql olunub. 10-cu imamımız Əli Əl-Hadi, Əli Ən-Nəqi əleyhissalamdan. Hə, imam, nəql olunan imamlar müxtəlif olsa da, amma hədisin məzmunu və sözləri eynidir. İmamlardan soruşdular, deməli, Uyun-i Əxbar-ı Rıza-ya görə İmam Sadiq əleyhissalamdan, Amal-i Tusiyə görə isə İmam Əli Əl-Hadi, Nəqi əleyhissalamdan soruşdular. Biri soruşdu, dedi ki, Ma balul Qur'an la yazdadu alən nəşri və dərs illa qəzazə. İmama belə bir sual verdi. Dedi, Quranda nə var? Quran nəşr olduqca, yayıldıqca, öyrəndikcə ancaq təravət artırır. Qəşəng sualda. Çünki adətən bu dünyada nə varsa, o getdikcə köhnələr, təravətin itirər. Zaman keçdikcə insandırsa qocalacaq, o təravət gedəcək. Məkandırsa, evdirsa, bağdırsa və s. zaman keçdikcə köhnələcək, o təravətini itirəcək. Çünki bu dünyada nə varsa belədir. Zaman keçdikcə təravətini itirir. Amma Qur'an-ı Kerimdir ki, fəqət zaman keçdikcə, yayıldıqca, daha çox öyrəndikcə, daha çox oxuduqca bir az da təravəti artır. Ona görə bu soruşan da soruşur ki, mə bəlül Qur'an, nə var Qur'anda? İmam cavab verir. Deyir, hə, bu nəyə görədir? Buyurur, İnna Allaha Azzə və Cəl ləm yənzilil Qur'ana li zamanin dunə zaman, li nasin dunə nas. Çünki bu ona görə belədir ki, izzət və cəlal sahibi olan Allah Qur'anı bir zaman üçün göndərməyib. Bir dəstə insan üçün göndərməyib. Bəl huvə cədidun ində kulli qovm. O, hər qövmün yanında yenidir, təzədir. Sözə bax. İmamın sözünə bax. Yaxşı, onda bəs necə başa düşək? İmam, Peyğəmbər balası, qurban olum sənə. Axı, bir ayə məsələn, təbbət yada Əbi Ləhəbin və təb. Allah deyir ki, Əbi Ləhəbin qolları şil olsun. Ha? Təbbət yada Əbi Ləhəbin və təb. Yaxşı, bəs bunu mən neyinim? Bu şəxs barəsindədir də. Bu bir şəxs üçün gəlməyib onda. Hə, burada Quran bizə deyir ki, yox, mən bunu şəxs üçün göndərməmişəm. Mən bunu Əbu Ləhəb üçün göndərməmişəm. Əbu Ləhəbli üçün göndərmişəm. Fərqi hiss elədiniz? Əbu Ləhəb olsaydı şəxsdir, amma Əbu Ləhəblik artıq şəxsdir, sifətdir artıq. Vəsifdir artıq. Amma Əbu Ləhəbin adını çəkmişsən axı, ey mənim Rəbbim. Bəli, misal olaraq çəkmişəm. Misal olaraq çəkmişəm. Mistaq olaraq çəkməmişəm. Yəni, başqa sözlə, yalnız və yalnız bu Qur'an ayəsi, bu məna, bu məfhum ancaq Əbu Ləhəbə aiddir. Yo, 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 yo. Qiyamətə qədər hər kəs Əbu Ləhəbli eləsə, ona şamil olacaq. Ona görə ayırmaq lazımdır. Bir var Yezid, bir var Yezidlik. Bir var Şimir, bir var Şimirlik. Bir var İbn-i Ziyad, bir var İbn-i Ziyadlıq. Bir var Əbu Ləhəb, bir var Əbu Ləhəbli. Bunlar ayrı-ayrı şeylərdir. Biri vəsfdir, biri isə isimdir. Biri xüsusi isimdir, o biri isə sifətdir. Hə, sifətin bilirsiniz, sifətin məhdudiyyəti yoxdur. Sifət hər zamana, məkana şamil olar. Nə vaxt o sifət tapılsa, istəyirsən belə deyən, əgər məntiq ilmi ilə aram varsa, deyən bu qəziyyə həqiqiyyədir, qəziyyə xariciyyədir. Nədir qəziyyə həqiqiyyə, qəziyyə xariciyyə? Eybi yoxdur. Qoy, bunu da eşidək.
Bir var ki, deyirəm ki, baba, bu məclisdə oturanların hamısı müsəlmandır. Ha? Yəni, bu məclisdə olanlar hamı müsəlmandır. Bu qəziyyə xariciyədir. Çünki mənim bu sözüm, hökmüm, dediyim söz aiddir burada əyləşənlərə və yaxud bu məclisdə olanlara. Bir dəvə isə belə deyirəm sizə. Deyirəm, hər kəs desə, kəlmə-i şəhadətin o müsəlmandır. Hansı biri məhdud dəzizlərin? Birinci məhdud idi. Yalnız və yalnız ən uzağı, 500-700 məsələn insana aiddir, qutardı. Amma ikinci isə yox, ikinci cümləm hər kəs desə kəlmə-i şəhadət qiyamətə qədər, hansı zamanda olur olsun, hansı məkanda olur olsun, kəlmə-i şəhadət desə o müsəlmandır. Buna deyirlər qəziyyə həqiqiyyə. Bunun mövzusu sifətdir, vəsfdir. Xüsusi əfraddır, xüsusi şəxsdir, xüsusi insandır. Allah Qur'anı, əzizlərim, yadınızda qalsın, qəziyyə həqiqiyyə babından göndərib, xariciyə yox. Ona görə Qur'an ayələri hər zamana aiddir, hər məkana aiddir. Yenə deyirəm, bir şəxs barəsində olsa da belə. Allah deyəndə ki, Əbu Ləhəbin qolları şil olsun, nəyə görə? Ona görə ki, o Əbu Ləhəbdir, yoxsa ona görə ki, o bəzi əməllər sahibidir, hansı biridir? Deyin mənə, deyin, mənə xoşum gəlir. Hə, telefonun zəngin alın, xodun alın, amma belə məndən danışın, bunda xoşum gəlir. Belə öz-üzlə belə pıs-pıs danışanda xoşum gəlmir, çünki fikrim dağılır. Amma belə mən deyəndə, sual verəndə cavab verin, xoşum gəlir onda. O yaxşıdır, o yaxşıdır, qarşılıqlı bu yaxşıdır. Bilirəm ki, hə, dediyim, o istədiyim murad yetişir, o yetişir artıq. Əbu Ləhəbin şəxsinə görə Allah bu sözü demir ona. Onun sifəti var, əməli var, o əmələ görə deyir. Hansı əməldir? Quran deyir. Ma ağna anhu maluhu və ma kəsəb. Onun qazandığı o mal dövləti ona heç bir fayda verməyəcək. Hə, deməli, Əbu Ləhəb düşünürmüş ki, mənim əlimdə olan mal, var dövlətlə mən eləyə bilərəm, Rəsulullah risalətin qarşısını alım. Elə güman eləyirmiş. Nəinki təkcə güman eləyirmiş və ona uyğun addım atırmış. Əməl eləyirdi, addım atırdı, risalətin qabağını kəsmək, Allah dininin qarşısını kəsmək, Allah yolunu bağlamaq və insanlara qüdrəti olduqca zülm eləmək, əziyyət eləmək. Ona görə Allah Teala deyir, yo, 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 yo. Ma ağna anhu maluhu və ma kəsəb. Onun yığdığı mal, var dövlət, ona heç bir fayda verməyəcək. Və onun xanımı da, təbbət yədə əbi ləhəbin və təb, ma ağna anhu maluhu və ma kəsəb, səyasla narən zatə ləhəb və o şöləli, odu alovu olan cəhənnəmə daxil olacaq. Və əmrəətuhu həmmalətəl xətəb. Və onun həyat yoldaşı da onunla bərabər odun daşıyacaq. Ummu Cəmilə. Onun Muaviyənin bibisi idi. Ona görə belə idi. Bir salavat deyə Peyğəmbər və Ali Peyğəmbərə. Ona görə əzizlərim, yadınızda qalsın, qayıdıram mövzumuza. Ənbiya surəsinin 73-cü ayəsindən əvvəl də Allah keçmiş peyğəmbərlərdən danışsa da, ondan sonra da keçmiş peyğəmbərlərdən danışsa da, amma bu ayə Allah kimi imam qərar veribsə ona aiddir, ona kamildir. İbrahim əleyhissalama aiddir, Musa əleyhissalama aiddir, İsa əleyhissalama aiddir. Və bizim əziz peyğəmbərimiz Məhəmməd ibn Əbdullah sallallahu aleyhi və aleyhi və Həzrəti Əliyə, İmam Həsən, İmam Hüseyin və bütün 12 imamına aiddir bu. Çünki söhbət imamlıqdan gedir, söhbət kimin imam olmasından gedmir. Ona görə fikir versin, Allah burada əvəzliklə deyir. Demir və cəalna İbrahimə imam. Hə, Bəqərə surəsi 124-də deyir, amma burada bu ayədə yox. Və cəalnahum. Biz onları imamlar qərar verdik. Onları, yox, fikir verir, deməli, söhbət sifətdən gedir. Hər kəsə imam ünvanı şamil olsa, bu sifətlər də onlara aid olacaq. Və xüsusilə də çox maraqlıdır ki,
İbrahim əleyhissalamla danışandan sonra və onun övladları olan İshak və Yaqub əleyhissalamla danışandan sonra bu ayənin gəlməsi çox uyğun gəlir. Niyə? Çünki Bəqərə surəsi 124-cü ayədə Allah Taala buyurur ki: "Və izibtala İbrahimə rəbbuhu bikəlimatin fa'atammahun qala inni ca'iluka lin-nasi imama." Allah buyurur Bəqərə surəsi 124-cü ayədə: "Elə ki İbrahim peyğəmbəri Rəbbi bir neçə sınağa çəkdi, elə ki İbrahim əleyhissalam bu ilahi sınaqlardan üzü ağ çıxdı, Allah buyurdu ki: "Mən səni insanlara imam təyin edirəm." Qala və min zurriyyəti. İbrahim peyğəmbər dedi: "Bəs mənim nəslim necə? Ha, rabitəyə bax, əlaqəyə bax. Bəs mənim nəslim necə, zürriyyəm necə? Yəni onları da mənim kimi imam qərar verəcəksən?" Qal, Allah dedi: "La yanalu əhdi zalimin." Mənim imamət əhdim zalimlara yetişməz. Bəli, sənin zürriyyəndən də imamlar olacaq. Amma onlar ki, nə özlərinə, nə başqalarına zülm eləməyiblər. Onlar günaha bulaşmayıblar. Onlar məsumdular. Onlara şamil olacaq, bəli. Bu 124-cü ayə Bəqərə surəsi, Ənbiya 73-də Allah təala deyir: "Və cəalnahum əimmə." Bəli, elə orada dediyi İbrahimin zürriyyəsidir ki, onlar ki zülmə bulaşmayıblar, günaha bulaşmayıblar, məsumdular. Allah burada bu ayədə deyir ki, biz onlara imam qərar verdik. Elə çox da maraqlıdır ki, bizim əziz peyğəmbərimiz də İbrahim övladıdır yoxsa yox? İbrahim övladıdır, İsmailin övladlarından. Yaxşı. Bura kimi birinci məqsədimiz aydın oldu. İkinci məqsədimiz, fikir versiniz, Allah təala deyir: "Mən qərar verdim onları, biz qərar verdik." İmam. Buradan da bir dən gözəl nöqtə öyrəndiniz, yadınızda saxlayın bunu. Mən xahiş edirəm, indi axsaqqallarımızla işim yoxdur, onların alınlarından öpürəm. Amma cavanlaradır bu sözüm ki, inşallah buradan gedəndən sonra qardaşlarımız belə çəkilə-çəkilə sosial şəbəkədə yerləşir. Bu söhbətə yenidən qulaq assınlar və bu dediklərimi belə bir vərəqə, bir kağıza, bir dəftərə qeyd eləsələr çox qəşəng olar. Bu həmişə sizə bunlar fayda verəcək. Birinci məsələ ki, Allah imamı özü təyin edir. Seçki demədi, biz seçki elədik, insanlar seçki elədilər, imam kimi seçdilər, biz də dedik, hə, o, qoy olsun. Yox, və cəalnahum əimmə, biz onları imamlar qərar verdik. İmamı Allah təyin eləyir. Bu bir dən nöqtə ayədə. Yəhduna bi əmrina. Onlar bizim əmrimizlə hidayət edirlər. Fikir verin əzizlərim, hidayət edirlər. Hidayət sözü eyni söz olsa da, işlənmə yerinə görə mənası müxtəlifdir. Belə bir şey ola bilər, indi siz mənə sual verin. Belə bir şey ola bilər ki, söz bir dənə eyni söz olsun, amma işlənmə yerinə görə mənalar müxtəlif olsun, deyirəm, bəli. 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 Bunun bir dənə misalını deyim sizə. Bir dənə misalını deyim sizə. Məsələn, şəriətimizdə bilirsiniz, bəzən insan bir insan gəlir, deyir ki, mən bu şərtlərlə namaz qılmışam, biz ona deyirik, sənin namazın səhihdir. Sonra bir də ticarət eləyir, soruşur, mən bu cür ticarət edirəm, bu İslam şəriəti ilə doğrudur, yoxsa yox, biz ona deyirik ki, bəli, səhihdir sənin, ticarətin səhihdir. İndi sənin namazın səhihdir və ticarətin səhihdir. Görürsən, səhih sözü bir dən sözdür, yəni düzgündür, səhih yəni düzgündür. Namazın düzgündür, orucun düzgündür, ticarətin düzgündür. Söz bir sözdür, amma mənası eynidir. Namaz düzgündür nə deməkdir, əzizlərim? Namaz düzgündür, mənası budur ki, Allah ki bizə əmr eləyib, boynumuzda namaz var, həmən namazı düzgün qılandan sonra boynundan namaz götürüldü. Daha qəzaya ehtiyac yoxdur, ədaya və qəzaya ehtiyac yoxdur. Bu olur namaz düzgün. Hə? Yaxşı, bəs ticarət düzgündür nə deməkdir? Ticarət düzgündür. İndi bir nəfər, məsələn, bazardan şəkər tozu satır, qənd satır məsələ. Biz ona deyirik, sənin ticarətin doğrudur, düzgündür. Yəni, nə deməkdir? Yəni, Allah ona əmr eləmişdir, onun boynu. Heç o məna burada təsəvvür olunmur. Ticarət düzgündünün mənası nə olur? Ticarət düzgündünün mənası budur ki, sənin bu elədiyin alverdə verdiyin mal alıcının mülkiyyətinə keçdi, aldığın məbləğ də sənin mülkiyyətinə keçdi. Nə qədər fərq elədi?
Deməli, ticarət düzgün, yəni qarşılıqlı mülkiyyət təbadülü baş verdi. Amma namaz düzgündü, yəni boynundan ilahi əmr götürüldü. Nə qədər fərq oldu mənaları, amma söz bir söz idi. Bunu misal çəkdim, amma elə şəriət məsəlinin üstündə çəkdim ki, real misal. Dayı quşdan, qaranquşdan misal çəkmədim. Real şəriətdən misal çəkdim ki, bundan sonra biləsiniz, namaz düzgündür nə deməkdir, ticarət düzgündür nə deməkdir və s. və s. Yaxşı. Ona görə hidayət sözü də bir söz olsa da belə işlənmə yerinə görə fərqlidir. Peyğəmbərlərin hidayəti Allahın salamı olsun onlara başqa bir mənadadır, imamların hidayəti başqa bir mənadadır. Nədir bu başqa mənalar? Bu başqa mənaları deməkdən ötürü mən gələ bir dənə sizə müqəddimə deyim. O müqəddimə də bundan ibarətdir. Peyğəmbərliklə imamətin bir dənə fərqini deyəcəm sizə. Amma bu fərqi deməmişdən də qabaq bunu da deyim. Bəzən biz bu fərqlərdən danışanda kimsə elə bilir ki, biz, əstəğfirullah, məsələn, imamlarımızı Peyğəmbərimizdən üstün bilirik. Yox, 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 yox. Yadınızdan çıxmasın ki, bizim əziz Peyğəmbərimiz Məhəmməd ibn Abdullah sallallahu aleyhi və alihi və səlləm özü də imam olub. Yəni, peyğəmbərliklə yanaşı həm də imam olub. İbrahim peyğəmbər peyğəmbərliklə yanaşı həm də imamdır. Amma hər peyğəmbərə bu nəsib olmayıb. Yad özdə qalsın. İsa peyğəmbər əleyhissalam peyğəmbərliklə yanaşı imamdır. Amma onun zamanında yaşayan Zəkəriyyə peyğəmbər, peyğəmbər də Allahın salamı olsun ona, amma imamdır. Yəhya peyğəmbər Allahın salamı olsun ona peyğəmbərdir, amma imamdır. Amma eyni zamanda yaşayırlar. İsa peyğəmbər həm peyğəmbər, həm imamdır. Musa peyğəmbər əleyhissalamın zamanında Harun peyğəmbər də var, Şüeyb peyğəmbər də var. Hə? Şüeyb peyğəmbər onun qaynatasıdır, qızın verib ona. Harun peyğəmbər də qardaşıdır, bunlar elə bir-birinin yanındadır. Nəinki ölüb sonra bu peyğəmbər olub. Yox, elə eyni zamanda üçü də peyğəmbərdir. Amma imamət kimdədir? Musa əleyhissalamdır. Bizim əziz peyğəmbərimiz də sallallahu aleyhi və alihi və səlləm peyğəmbərliklə yanaşı həm də imamdır. Bunu yaddan çıxartmayaq. Ancaq biz burada indi peyğəmbərlə imamın fərqindən danışmırıq. Peyğəmbərliklə imamətin fərqindən danışırıq. Bunlar başqa-başqa işdir. Nə fərqi var? Bir dənə əsas fərqin deyirəm. Birinci dediyim ola bilsin biraz qəliz olsun, sonra misalla izah eləyəcəm. Peyğəmbərlik insanlarla Allah arasında rabitədir. İmamət də insanlarla Allah arasında rabitədir. Bu, oxşar tərəfləridir. Amma fərqli tərəfi ardadır. Peyğəmbərlik, nübüvvət insanlarla Allah arasında ilahi, zahiri feyz üçün rabitədir. Amma imamət isə insanlarla Rəbbin arasında batini, mənəvi ilahi feyzin rabitəsidir. Nə deməkdir bu? Zahiri feyz nədir, batini feyz nədir? Məsələn, bir nəfər ata öz oğluna deyir, deyir, mənim balam, əxlaqlı ol, ədəbli ol, nalayıq söz danışma. Söz dedi ona, göstəriş verdi ona. İndi əməl eləsə, əlhəmdülillah, hidayət tapacaq. Düz yolda olacaq. Əməl eləməsə, hidayət tapmayacaq, düz yolda olmayacaq. Bu zahiri feyizdir. Bir də var ki, ata övladına demir, əxlaqlı ol, ədəbli ol. Onun öz batinində olan əxlaq, ədəb, tərbiyə genetik olaraq onun övladına keçir. Bu oldu hansı feyiz? Hə, bu oldu batini və mənəvi feyiz. Burada daha yoxdur. Burada söz yoxdur, göstəriş yoxdur. Burada demir sən ədəbli ol, əxlaqlı ol. Burada öz canında genetik olaraq ötürülür övlada. Burada isə, birincidə şərt nə idi hidayətçinin o göstərişə əməl eləmək. Amma ikincidə isə bir dənə şərti var. Gərək tutum olsun ki, həmən o atada olan gözəllikləri qavraya biləsən. Orada tutum lazımdır. Deməli, peyğəmbərə itaət eləmək üçün nə lazımdır? Göstərişinə əməl etmək, buyurduqlarına əməl etmək. Amma imamın ardınca getməkdən ötürü həmən ilahi feyzi
əldə eləmək üçün, əxz eləmək üçün tutumun olmalıdır. Bax, indi bildiniz niyə 30.072 nəfər müqabilində? Buna görə. Bax, bu da İmam Hüseyn əleyhissalamın Kərbəlasında o mənzərənin fərqi var budur. Peyğəmbər sələvat, hə, bir dənə də başqa fərq deyim. Peyğəmbərliyin hidayəti, ona deyirlər iraətü təriq, yəni yolu göstərmək. O yolu göstərir. Və ma aleyna illəl bəlağul mubin. Quranda nə qədər ayə var, elə Yasında da var, siz də əzbə bilirsiniz. Və ma aleyna illəl bəlağul mubin. Yalnız və yalnız bizim öhdəmizə olan açıq-aşkar çatdırmaqdır. Peyğəmbərlərdir. Peyğəmbərliyin vəzifəsi budur. İraətü təriq, yolu göstərmək. İnsan yolu göstərirəm, buyur, get bu yoluna. Yaxşı yol, bu gözəl budur. Gedərsən, əlhəmdülillah, gedmərsən, özün bilərsən. Peyğəmbərlik bəlağul mubin, çatdırmaq üçün gəlib, yol göstərmək üçün gəlib. Yol göstərməyin vasitəsidir olar. Amma imam necə? İmam da iraətü təriq, yox. İmam yolu göstərməlidir, Peyğəmbərin dediklərini çatdırmalıdır. Ondan əlavə, mətluba da çatdırmalıdır, hədəfə çatdırmalıdır, məqsədə çatdırmalıdır. Yoxsa imamət, hə, ona görə yadınızda qalsın, imamətin düşməni həmişə çox olub. İmamətin düşməni həmişə çox olub. Peyğəmbərliyə nisbətdə. Nə üçün? Çünki peyğəmbərlik insanlara, məsələn, indiki dövrdə olsaydı, deyərdi ki, ey insanlar, qadın, kişi, məclisi ki, qarışıq oldu, hə? Ora, məsələn, getmək olmaz, haramdır. Kim də əməl eləyərdi, eləyərdi, eləməzdi, eləməzdi. Amma imam belə demir. İmam deyir, filan kəs, niyə hara gedirsən? Hara gedirsən? Hə, bunu deyəndə insanlar düşmən olur adamla. O birincini deyəndə cəmaat düşmən deyir, nə qəşəng danışdı ağa. Ağa halal haramdan bilsən nə qəşəng danışır. Amma elə ki, dedim ki, ey cəmaat, ey namaz qılanlar, ey dizləri qabar olan səcdədə, gedməyin haram məclisə, gedməyin o toy məclisləri ki, onlar haram üstündə qurulub. Bunu ki, dedim, vəssalam, ki, düşmən olacaqlar. Daha yaxşı danışmaq orada getmir. Başlayacaqlar orada ki, bunu nə danışır? Bu? Bir şey olsa tapacaqlar, olmasa özləri eyb uyduracaqlar, bir böhtan, bir nəsə, olmaz. Bunu gərək isqat eləyək, bunu gərək gözdən sala hökmən. İnsanlar bunu xoşlanmır. İmamın da vəzifəsi budur. İmamətin də vəzifəsi budur. Neynəsin imamət? İmamət təkcə yolu göstərməklə kifayətlənmir. İmamət gəlir ki, tutsun insanların qolun, aparıb hədəfə çatdırmalıdır. Peyğəmbər sələvatullah əleyh və ali Məkkə dönəmində çatdırırdı insanlara. Hökmü çatdırırdı insanlara. Hər kəs qəbul eləyər, eləməz, eləməz, eləməz. Amma imamlıq vəzifəsi ortaya gələndə, yox, bundan kifayətlənmir. Gərək o hədəfə, ona görə Allah Taala imamətə batini, mənəvi, feyzi, ilahi feyzində rabitəsi olmaq qabiliyyəti verir ki, kimdə tutum varsa əgər, amma şərt budur, gərək tutum ola, tutum, həcm ola. Həcm ola ki, sən həmən ilahi feyzi qəbul eləyəsən. Bunun şərti budur. Ona görə danışmışam sizə Aşura günü. İmam Hüseyn əleyhissalamın Ömər ibn Səd çox düşünürdü, fikirləşirdi ki, bacardığı qədər döyüşdən qaçsın, hərbdən qaçsın. Ona görə yox, ürəyində bir şey vardı, vicdan falan. Yox, yox, sadəcə qorxurdu, döyüşdən qorxurdu. Ona görə deyirdi ki, necə eləyək bu? Məsələ həll olunsun döyüşsüz, məşvərət, məsləhət. Bir nəfər durdu onun dəstəsindən, dedi ki, sən lazımdır ki, İmam Hüseyni öldürmə, mən eləyərəm bu işi. Necə eləyərsən? Dedi, gedərəm, mənim Hüseynə sözüm var, oturaram üzbəyüz, qılıncımı çıxardaram, qəflətən vuraram onu. Dedi, get. Gəldi həmən insan, əgər demək olarsa, Həbib ibn Məzahir çıxdı onun qabağına, Həbib ibn Məzahirə ona görə deyirlər ki, Babul Hüseyn, Hüseynin qapısı. Elə ona görə də ayrı dəfn olunub. Bilirsiniz də, Kərbəlada şəhidlər necə dəfn olub? İmam Hüseyn, Əli Əkbər, Əli Əsxər bir yerdə dəfn olunub. Əli Əkbər İmam Hüseynin ayaq tərəfindədir, Əli Əsxər sinəsi üstündədir.
qalan bütün şəhidlər bir qəbirdə dəfn olunub, təkcə Həbib ibn Məzahir ayrı dəfn olunub. Həzrət Əbülfəzl Abbasın da heç hərəmi ayrıdır. Yəni, bu bir hərəmin, İmam Hüseynin hərəminin içindəkiləri deyirəm mən. Ona görə bəziləri ola bilsin, gedəndə onu yaxşı başa salmırlar, gedir bilmir hansı zirək hansıdır. İmam Hüseynin zirəhində 3. İmam Hüseyn, Əli Əkbər, Əli Əsğər. Digər o zirəhdə bütün şəhidlərdir, Həbib ibn Məzahir təkdir. Elə bəzilərdə bunu belə izah edirdi. Çünki o İmam Hüseynin qapısı idi. Ondan keçməmiş İmam Hüseynə keçmək olmazdı Aşura günü. Ona görə İmam Zeynəbdin ağa onu belə dəfn elədi ki, elə onu ziyarət eləyin, sonra gəlin İmam Hüseynin zirəhinə. Gəldi həmən bu, nə istəyirsən, Həbib dedi ona, dedi mən Hüseyni istəyirəm, dedi ki, silahı ver, keç. Dedi, mən silah vermirəm, dedi, onda olmaz Hüseynlə görüşmək, qayıtdı. Gəldi Ömər bin Səadə, mən sizə necə danışdım, o da belə danışdı. Ömər bin bir başqa cavan durdu ayağa, dedi ki, mən gedirəm. Dedi, axı gördün də silahla qoymurlar. Dedi, mən qılıncı verərəm, xəncəri əbamın altında saxlayaram, zirəhimin altında, xəncərlə vuraram. Dedi, get. Bu cavan gəldi, yenə eyni şey. Həbib çıxdı qarşısına, qılınc verdi qılıncı. Gəldi, oturdu İmam Hüseynlə üzbəyüz. Tarix gör, nə yazır. Deyir, İmam Hüseyn ona heç nə demədi. Bircə başını qaldırdı, baxdı ona. Amma bu nə baxışdı? Valla, bunun izahına hamımız acizik. Mən də acizəm. İmam Hüseyn onu baxmayla o cavan o xəncəri çıxartdı, qoydu İmam Hüseynin qabağına, dedi, ağa, mənim bağışdı. Mən gəlmişdim səni vurmağa, amma icazə ver, qalım sənin yanında. Mən də ora getmirəm. Bu hansı baxışdı? Bu, o dediyim həmən imamətə Allahın verdiyi İlahi feyzin, batini feyzin rabitəsi babudur. Amma o cavanda da tutum var idi ki, onu götürdü, əxs elədi. Mənim babu bu əziz gecədə Allahdan istəyim budur. Ki, ağamız, mövlamız bizim bu məclisə də bir də nəzər eləsin. O mərhəmət gözü ilə, o mehribançılıq gözü ilə, o imamət gözü ilə. Dərdi olanların da Allah dərdin rəva eləsin.